1. Şamuel 14-cü fəsil. Yonatanın böyük qələbəsi. Bir gün Şaulun oğlu Yonatan silahdarı olan nökərə dedi: Gəl, qarşı tərəfdə olan Filistlilərin keşik dəstəsinə keçək. Lakin bunu atasına bildirmədi. Şaul isə Gibeya kənarında Miqrondakı nar ağacı altında oturmuşdu. Yanındakı xalq 600 nəfərə qədər idi. Şiloda Rəbbin kahini, Eli oğlu Pinxas oğlu İkavodun qardaşı Axitubun oğlu Axiya efod geyinmişdi. Yonatanın getdiyindən xalqın xəbəri yox idi. Filistlilərin keşik dəstəsinə getmək üçün Yonatanın keçmək istədiyi keçidlər iki şiş uzlu qayalığın arasındaydı. Qayalıqlardan birinin adı Boses, o birinin adı isə Sene idi. Qayalıqlardan biri şimal tərəfdən Mikmasa, o biri qayalıqsa cənub tərəfdən Gevaya baxırdı. Yonatan silahdarı olan nökərə dedi: Gəl, bu sünnətsizlərin keşik dəstəsinə keçək. Bəlkə Rəbb bizim üçün bir iş gördü. Çünki həm çox, həm də az adamların üzərində qələbə çalmaq üçün Rəbbə mane olan yoxdur. Silahdarı ona dedi: Ürəyi necə istəyirsə elə də elə. Ged, bax, mən sənnənəm, çünki ürəyimizin istəyi birdir. Yonatan dedi: Gəl, bu adamlara tərəf gedib özümüzü onlara göstərək. Əgər bizə sizin yanınıza biz gələnə qədər dayanın desələr, o zaman yerimizdə durub onların yanına çıxmarıq. Lakin yanımıza çıxın desələr, o zaman yerimizdən durub onların yanına qalxarıq. Çünki Rəbb onları bizə təslim eləyib və bu bizim üçün əlamət olacaq. İkisi də özünü Filistlilərin keşik dəstəsinə göstərdi. Filistlilər isə dedilər: Bax, İbranilər gizləndikləri deşiklərdən çıxırlar. Əskərlər Yonatana və onun silahdarına dedilər: Yanımıza çıxın, sizin dərsinizi verək. Yonatan silahdarına dedi: Ardımca gəl, çünki Rəbb onları İsrailə təslim elədi. Yonatan onun ardınca silahdarı əl və ayaqları ilə yuxarı dırmaşdılar. Yonatan Filistliləri vurub yıxır, arxadan silahdarı onları öldürürdü. Bu ilk döyüşdə yarım sahə torpaqda Yonatanla silahdarı 20 nəfərə qədər adamı qırdı. Ordugaha, çölə, bütün xalq arasına vəlvələ düşdü. Keşikçi əskərlər və qarət hücumçuları arasına elə bir çaxnaşma düşdü ki, yer sarsıldı. Bu, Allah xofu idi. Şaulun Binyamində olan Gibeya şəhərindəki gözətçiləri baxanda gördülər ki, Filiş qoşunu dağılıb ora-bura qaçır. Şaul yanında olan xalqa dedi: İndi sayın, görün bizdən kim yoxdur. Saydıqları zaman Yonatanla silahdarı olmadı. Şaul Axiyaya dedi: Allahın sandığını bura gətirin. Çünki o vaxtlar Allahın sandığı İsraillilərin yanındaydı. Şaul kahinə bunu deyərkən, Filistlilərin ordugahından gürültü getdikcə çoxalırdı və Şaul kahinə əl saxla, dedi. Şaul və yanında olan bütün xalq yığılıb döyüş meydanına getdilər. Budur, Filistlilərdən hər bir kəs qılıncını öz ətrafındakı qonşusuna qarşı çıxartdı və çox böyük çaşqınlıq yarandı. Əvvəlcədən Filistlilər tərəfinə keçən İbranilər Filistlərlə bərabər ordugaha gəlmişdilər. Onlar da Şaulun və Yonatanın yanında olan İsraillilərlə birləşdilər. Efraim dağlıq bölgəsində gizlənən bütün İsraillilər də Filistlilərin qaçdığını eşitdikdə öz döyüş meydanından Filistliləri qovmağa başladılar. Beləcə o gün Rəbb İsrailə qələbə qazandırdı və döyüş Bet-Avendən o tərəfə keçdi. İsraillilər o gün çox yorulmuşdu. Çünki Şaul axşama qədər Şaul düşmənlərindən qisas alana qədər kim çörək yesə lənətə gəlsin deyərək onlara and içdirmişdi. Xalqdan heç kim dilinə heç nə vurmadı. Bütün xalq meşəyə getdi və torpaq üzərində olan bal şanısına rast gəldi. Xalq meşədə bal şanısına rast gələndə şanıdan bal süzülürdü. Lakin heç kəs əlini ağzına aparmırdı. Çünki xalq anddan qorxurdu. Lakin Yonatan atasının xalqa and içdirdiyini eşitməmişdi. O, əlindəki dəyənəyi uzadıb, ucunu şanı balına batıraraq əlini ağzına apardı və gözlərinə işıq gəldi. Cəmaat arasından bir nəfər dedi: Bugün kim çörək yesə lənətə gəlsin, deyə atan xalqa möhkəm and içdirmiş, buna görə də xalq taqətdən düşmüşdü. Yonatan dedi:
Atam ölkəyə əzab verir. Rica eləyirəm, baxın bu baldan biraz daddım, gör necə gözlərim işıqlandı. Əgər bugün düşmənlərdən ələ keçirilən yeməkləri xalq doyunca yemiş olsaydı, gör nələr olardı. O zaman filistlər arasında daha böyük qırğın olmazdımı? Həmin gün İsraillilər Mikmasdan Ayalona qədər filistləri məğlub elədilər. Xalq çox yorğun idi. Ona görə də düşmən malının üstünə düşüb qoyunları, öküzləri, buğaları yerindəcə kəsdilər və onları qanlı-qanlı yedilər. Bunu Şaula xəbər verdilər. Bax, xalq əti qanlı-qanlı yeyərək Rəbbə qarşı günah eləyir. Şaul dedi, xəyanət eləmisiniz, indi isə yanıma böyük bir daş yuvarlayın. Şaul sözünə davam elədi. Xalqın arasına gedib onlara deyin, hər kəs öküzünü, qoyununu yanıma gətirsin və burada kəsib yesin. Əti qanlı-qanlı yeyərək Rəbbə qarşı günah eləməyin. Bütün xalq o gecə öküzünü öz əli ilə ora gətirib kəsdi. Şaul Rəbbə bir qurbangah düzəltdi. Bu, onun Rəbb üçün qurduğu ilk qurbangah idi. Şaul dedi, filistlərin ardınca gecə ikən düşək ki, dan yeri sökülənə qədər onları talan eləyək və onlardan heç kimi sağ buraxmayaq. Ona dedilər, gözündə nə xoşdursa onu da elə. Kahinsə dedi, gəlin bura, Allahın hüzuruna yaxınlaşaq. Şaul Allahdan soruşdu, mən filistlərin ardınca düşünmü? Sən onları İsraillilərə təslim eləyəcəksənmi? Lakin həmin gün Allah ona cavab vermədi. Şaul dedi, ey bütün xalq başçıları, bura yaxınlaşın. Bugün hansı günah elədiyinizi öyrənin və görün. Çünki İsraili qutaran, var olan Rəbbə and olsun, bu işdə oğlum Yonatan təqsirkar olsa belə mütləq ölməlidir. Lakin xalq arasından ona cavab verən olmadı. Şaul bütün İsraillilərə dedi, siz bir tərəfdə, mən də oğlumla başqa bir tərəfdə duraq. Xalq Şaula dedi, gözündə nə xoşdursa onu da elə. Şaul İsrailin Allahı Rəbbə dedi, həqiqəti üzə çıxart. Hüşk Şaulla Yonatana düşdü. Xalq təmizə çıxdı. Şaul dedi, məndən oğlum Yonatan arasında da püşkatın. Hüşk Yonatana düşdü. Şaul Yonatana dedi, neynəmisən, mənə bildir. Yonatan ona dedi, ancaq əlimdə olan dəyənəyin ucu ilə biraz bal dadmışam, buna görə ölməliyəmmi? Şaul dedi, Yonatan, əgər mən sən öldürməsəm, Allah mənə beləsini və bundan betərini eləsin. Sən mütləq ölməlisən. Xalq Şaula belə dedi, İsraildə belə böyük qurtuluş zəfəri çalan Yonatan mı öləcək? Əsla, var olan Rəbband olsun, onun başından bir tük belə yerə düşməyəcək. Çünki bugün o, Allahın köməyi ilə iş gördü. Beləliklə, xalq Yonatanı qutardı və o ölmədi. Şaul daha filistləri təqib eləməyib geri qayıtdı və filistlər öz yerlərinə qayıtdılar. Beləliklə, Şaul İsrail üzərində padşah olandan sonra ətrafdakı bütün düşmənlərinə, Moavlılara, Ammonlulara, Edomlulara, Sova padşahlarına və filistlərə qarşı döyüşdü. Hansı tərəfə gedərdisə, onların başına bəla gətirirdi. O, şücaət göstərərək Amalekliləri məğlub elədi və İsraili talan eləyənlərin əlindən qutardı. Şaulun oğulları Yonatan, İşvi və Malki-Şua idi. İki qızından böyüyünün adı Merav, kiçiyinin adı isə Mikal idi. Şaulun arvadının adı Ahimaaz, qızı Ahinoam idi. Ordu başçısı Şaulun əmisi Nerin oğlu Avner idi. Şaulun atası Qişnən Avnerin atası Ner-Avyelin oğulları idi. Şaul ömrü boyu filistlərə qarşı şiddətli döyüşlərdə oldu və o, güclü yaxud da cəsur bir adam görən zaman öz yanına götürürdü.